Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. İyunun 11-də saat 17:00-dan 17:30-adək Vardenis rayonu ərazisindəki Ermənistan silahlı qüvvələri mövqelərindən Kəlbəcər rayonunun aşağı ayrım yaşayış məntəqəsi istiqamətində yerləşən Azərbaycan ordusunun mövqelərə atıcı silahlardan atəşə tutulub. Bu barədə Oxu24.com-a Müdafiə Nazirliyindən məlumat verilib. Azərbaycan ordusunun şəxsi heyəti arasında həlak olan və yaralanan yoxdur.